Uzun illərdir Formula 1 yarışları təşkil edən Azərbaycanın bu idman növündə həm də pilotla təmsil olunması zaman-zaman müzakirə mövzusu olur. Lakin yaxından maraqlananlar bilir ki, bu çox böyük xərc tələb edir. Bir pilotun yetişməsi üçün ilk gündən saysız-hesabsız xərclər çəkilməlidir. Son vaxtlar gənc idmançı Davin Cəfərov karyera yüksəlişi yaşasa da ənənəvi problem ona da mane olur. Kartingdə uğurlu çıxışı ilə diqqət mərkəzinə düşən Davin Formula Vintes seriya yarışına dəvət alıb. Yeniyetmə pilot sponsorluqla bağlı məsələlər həll edilmədiyindən yarışda iştirakdan kənar qalıb. Buna baxmayaraq Formula 4 test sessiyasına dəvət alaraq ilk rəsmi təcrübəsini yaşayıb. İlk dəfə Formula 4 avtomobil sürmək kartingdən Formula avtomobillərinə doğru səyahətində böyük bir addım oldu. Kokpitə durduğum andan etibarən növbəti səviyyə daha çox sürət, daha dəqiqlik və daha çox müsəlliyyət irəlilədim. Ən böyük fərq downforce, sürət və əyləc gücü idi. Hər dövrə mənə uyğunlaşmağa və inkişaf etməyə kömək etdi və mən tez bir vaxtda avtomobilə daha çox təmazda olduğumu hiss etməyə başladım. Sessiyalar tam yağışlı hava şəraitində baş tutdu ki, bu da debüt edən sürücü üçün əlavə çətinliklər yaradırdı. Gün ərzində baş verən 7 qəza sessiyasının nə qədər mürəkkəb və riskli şəraitdə keçdiyini açıq şəkildə göstərirdi. Testlərdə McLaren və Red Bull kimi dünya səviyyəli komandaların junior pilot proqramlarına daxil olan sürücülər iştirak etdi ki, bu da öz növbəsində rəqabət mühitinin yüksək səviyyədə olduğunu göstərirdi. Yarışda ilk dəfə sürmək çox çətin bir sınaq idi. Xüsusən də ümumiyyətlə ilk dəfə bu kateqoriya avtomobil sürdüyüm üçün. Bu ilk sınağın da Portimao trekində baş tutmağa çətinliyi daha da artırdı. 15 dönüşlü yol sürmək üçün çox çətin idi. Amma çətinliklərə baxmayaraq, çıxış edə və orada olan bütün insanlara heyran edə bildim. Formula 4-də ilk dəfə sükan arxasına keçən sürücülər üçün avtomobilin söndürülməsi və xüsusilə ikinci sessiyalardan sonra qəzaların baş verməsi adətən normal hesab olunur. Lakin bu ümumi mənzərənin fonunda Davin Cəfərov ilk Formula 4 test yürüşünü qəzasız başa vurmağa bacarıb. O, maliyyə məsələləri həllini tapandan sonra Formula 4-də gözləntiləri üstələyəcəyinə, ardınca Formula 3, Formula 2 və əsas yarışa doğru addımlayacağına ümid edir.